Bəzən fürsətlər uzaqda görünsə də, əslində çox yaxında olur. Sadəcə biz fərqində olmuruq. Belə ki, böyük yatırımlar etmədən də qazanc əldə etmək mümkündür. Gün ərzində etdiyimiz alış-verişə sərf olunan məbləğin müəyyən hissəsini geri qaytarılması hamımıza məlumdur. One Work Chain şirkəti isə daha sərfəli xidmət təklif edir. Siz təkcə özünüzün deyil, başqalarının da alış-verişindən qazanc əldə edə biləcəksiniz. Şirkətin bazasında yaradılan şəxsi hesabınızda həm sizin, həm də digər müştərilərin alış-verişdən əldə olunan keşbəklər toplanılır. Beləcə, siz özünüzlə bərabər başqalarını da qazandırmış olursunuz. Bunlar xəyal deyil, gerçəkdir.